Marneoli'de alkagolla şiddetli ve narkomaniyaya karşı tedbir keçirildi. Tedbir Marneoli Medeniyet Evinde filmin nümayişiyle başladı. Görüşte Marneoli özünü idare etmesinin Marneoli prokurorluğunun nümayendeleri ve eləcə də məktəb şagirdleri iştirak edirdiler. Tedbirin məqsədi gənclərin narkomaniya ve alkagolun insana hansı mənfi zərərlə vuracağı haqda məlumat əldə etməsidir. Bugünkü tədbir Marneoli yerli özünü idarə etməsinin və Marneoli prokurorluğunun, eləcə də qeyri-hökumət təşkilatı Nürjenin dəstəyi ilə həyata keçirilir. Layihə gələcəyini hiss et narkotikdən kənar yaşa adlanır. Tədbirdə gənclər hər məktəbdən təqribən 10 şagird iştirak edir. Filmin nümayişindən və seminardan əlavə maraton yarışı keçirmək də nəzərdə tutulub. Orada oğlanlardan və qızlardan iştirakçılar olacaq. Sonra təntənəli mükafatlandırma olacaq və sonda səmaya şarlar uçurulacaq. Bugün burada çok vacib tədbir keçirilir. Burada öğrendiklerimizden dolayı hamını alkoholdan ve narkotikdən uzaq durmağa çağırırıq. Çok vacib tədbirdir. Ümid edirəm ki, gələcəkdə yenə keçiriləcək. Bizim hər birimizin borcudur ki, əhaliyə narkomaniya adlı bu problem haqda məlumat çatdıraq. Yüksək dərəcədə çalışmalıyıq ki, sağlam həyat tərzinə dair təşviqat aparaq. Bizim munisipalitet bu mövzuda rayon prokurorluğu və polisi ilə daim əməkdaşlıq edir. Çalışacaq gələcək nəslimizi bu problemdən bacardığımız qədər qoruyaq. Onlar bu haqda məlumatlı olmalıdırlar. Rayonun prokuraturasından, rayonun polisiyasından. Bizim bugünkü tədbiri keçirməkdə məqsədimiz odur ki, gələcək nəsilə gənclərə narkomaniya və alkoqolun AIV infeksiyanın mənfi cəhətləri haqda məlumat verək. Bu tədbirlə biz bunların üçünə də yox deyirik. Onlara idmanda sağlam həyat tərzində dəstək olmağa çalışırıq. Narkomaniya və alkoqola meyilli insanlar hüquqi baxımdan da problemli olurlar. Bunların olmaması üçün biz daha geniş tədbirlər keçirməliyik. Filmin nümayişindən sonra tədbir iştirakçıları Rustaveli küçəsinə getdilər. Orada gənclər arasında maraton yarışı təşkil olundu və qalib gələn uşaqlar hədiyələrlə mükafatlandırıldılar. Tədbirin yekun hissəsində iştirakçılar şəhərin mərkəzinə toplaşaraq səmaya şarlar uçurtdular.